Salam dostlar, bugün pomidor mürəbbəsini hazırlamağını göstereceğim. Pomidorları əvvəlcə yuyuruq, sonra içərilərini təmizləyib sodalı suda 5-6 saat saxlayırıq. Sonra yuduqdan sonra şərbətini hazırlayıb pomidorları əlavə edirik. Az xodda qoyuruq qaynamağa. Belə şəffaf, gözəl pomidor mürəbbəmiz hazırdır. Və hazır olana yaxın onu da əlavə edim ki, 5-6 ədəd mixək, yəni qərənfil əlavə edib altını söndürə bilərsiniz qazın. Nuş olsun hazırlayan hər kəsə.